Salam əziz bala və onu hamıdan, hər şeydən çox sevən nənə və baba. Bəli, mütaliə dostum, düz eşitdin. Ancaq nənə ilə babanın adını çəkdim. Niyə? Deyim. İki gün bundan öncə mənim indi yaşadığım ölkədə, Amerikada, nənələrin və babaların bayramı idi. Mən də fikirləşdim ki, səninlə birlikdə belə bir xüsusi buraxılış hazırlayaq. Bu buraxılış ancaq nənələrə, babalara və onların şirin şəkər nəvələrinə həsr olunacaq. Hə, bilirsən bugün sənə kimdən oxuyacağım? Lama yadındadır, qırmızı pijamalı balaca lama. Bax, olamadın. Lama nənəsinə və babasına qonaq gedir. Və gecəni orada keçirməliydim. Əlif və illüstrator Anna Dudney. Balaca lama, nənə və baba. Bugün çox vacib gündür. Bugün birinci dəfə balaca şirin lama yatmayacaq evində. Gəl yığaq biz çantanı. Unutma pijamanı. Kim gözləyir yolunu? Nənəsi ilə babası. Çanta, oyuncaq lama. Maşındadır, maşında. Kəməri möhkəm bağla. Yolumuz uzaqdır, ha? Axır ki, gəlib çatdıq. Öpüşdük, qucaqlaşdıq. Ana səni çox sevir. İndi isə getməlidir. Bir stəkan süt, şirniyyat. Yoldan gəlibdir balam. İndi isə vaxtı, gedək. Səni yerbə yer edək. Divardakı bu şəkil kimisə xatırladır. Tanıdım, mən tanıdım. Bugü mənim anamdır. Gəl boşaldaq çantanı. Çıxaraq corabları, şalvarı, kitabını, qırmızı pijamanı. Özünü qərbə hiss edir. Anasından uzaqdan. Ay aman, hanı, hanı? Fazi oyuncaq lama. Lama balam nə olub? Lama demək istəmir. Onda gəl çölə çıxaq, nənəsi təklif edir. Dırmaş, qorxma, gəl yanıma, babası onu səsləyir. Traktor sürək səninlə, bostan da var burada. Heyf oyuncaq lamam, yanımda deyil mənim. Bəlkə evdə darıxır, onsuz necə əylənim? Babamın iş otağı. Taxta, çəkic, mismarı, kiçik bir stul düzəltdi. O öz kiçik dostuna. Fazi oyuncaq lamam, otursaydı bu stula. Artıq yemək vaxtıdır. Gəl kömək et nənənə, boş qabları möhkəm tut, düz onları süfrəyə. Anamkindən fərqlidir. Nənəmin yeməkləri bötlədilmiş tərəvəz, püri buda göyərdi. Lama yeməkdən daddı. Nə dadıldır ay nənə? Balam istəyir yenə? İstəyirəm əlbəttə. Yeməyimizi yedik, süfrəni yığışdırdıq. İndi vaxtı. Yatma ağa. Bala istəmir amma. Gəl ulduzlara baxaq. Baba lama dillənir. Ulduzlar öz sehrini bizə gecə göstərir. Çimək yuxudan qabaq, saçlarını darıyaq, dişləri fırçalayıb yerimizi rahatlayaq. Sonra bir nağıl seçib, onu birgə oxuyaq. Nağılımız sona çatdı. Gəl öpüm yanağından. Buy, sənə nə olubdu? Balaca şirin lamam. Dodaqları titrədi, bütün bədəni əsdi. Yata bilmir balaca, mütləq lazımdır ona. Fazi, oyuncaqlama. Heç darıxma sən bala. Çıxdı otaqdan baba. Qayıtdı bir an sonra. Əlində başqa lama. O da körpə olanda oyuncağı var idi. Sevirdi lamasını. Onsuz yata bilmirdi. Böyük ya kiçik lama. Yaşlı ya cavan lama. Lazımdır hamımıza. Kimsə qucaqlamağa. Öpdü onu nənəsi, qucaqladı babası. İndi hər şey yaxşıdır. Yastığım nə yumşaqdır. Rahatladı balacam. O tək deyildi daha. Yuxu qondu üzünə, evdən uzaq, evində. Hə, bu da nağılımızın sonu. Bilirsən nə düşündüm? Mən nağılı oxudum, sən də nağıla şəkil çəkə bilərsən. Necə? Bax, öz şəkilini çəkə bilərsən yanında. Nənəni ya babanın ya da hər ikisinin şəklini çəkə bilərsən. Sonra da böyüklərin köməkliyinə yanında nənəyə ya babaya ya hər ikisinə ürək sözlərini yaza bilərsən. Mən əminəm ki, sən bu şəkli onlara hədiyyə etsən, bu onlar üçün ən böyük, ən dəyərli hədiyyə olacaq.
Bəlkə də servanta qoydular. Servant nədir bilirsən? Ha, bax onun yanındakı böyüklərdən soruşa bilərsən. Gələn nağıllarda görüşərik.